Bir neçə gündür sosial şəbəkələrdə Novruz bayramı ərəfəsində Bakıdan rayonlara gediş gəlişin dayandırılacağı ilə bağlı məlumatlar yayılmışdı. Lakin bugün Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərarlar siyasında rayon yollarının bağlanması ilə bağlı müddəa yoxdur. Bugünkü qərarlara əsasən Azərbaycanda xüsusi karantin rejiminin müddəti 1 iyun saat 06:00-a dək uzadılıb. Martın 20-si saat 00:00-dan martın 29-u saat 06:00-a dək Azərbaycan ərazisində ictimai nəqliyyatın hərəkəti dayandırılacaq. Həmçinin aprel və may aylarında ictimai nəqliyyat qrafiklə işləyəcək. Qeyd edək ki, Prezidentin köməkçisi Şahmar Mövsümov da bugünkü brifingdə 9 günlük bayram tətilində yalnız ictimai nəqliyyat və karantin rejiminin uzadılması ilə bağlı qərar verildiyini bildirib. Xəyal Talıbov, Baku TV.